Xarici İşlər Naziri Ceyhun Bayramov, Avropa Şurasının baş katibi Maria Pejçinović Buric və İslandiyanın baş naziri Katrin Jakobsdottir ilə görüşüb. Bu barədə Xarici İşlər Nazirinin Twitter hesabında paylaşım edilib. Qeyd edək ki, Ceyhun Bayramov İslandiyanın paytaxtı Reykjavik şəhərində Avropa Şurasının dövlət və hökumət başçılarının 4-cü zirvə görüşündə iştirak edir. Azərbaycanın Xarici İşlər Nazirinin başçısının zirvə görüşündə iştirak edəcək dövlət rəsmiləri ilə iki tərəfli görüşlərinin keçirilməsi nəzərdə tutulub.